atdığı səsə bax səndə. Qulaq as buna. Tamam Məhəmməd, nə tərsinə olan yox qaqa. Qaqa, mən sənlə görüşə bilməyəcəm, bilet almışam, baxışam, gedirəm xaricə. Dünən gecə olan söhbətdən sonra mən rahat qalmışam. Yəni, belə məsələlər mənim həyatım üçün deyil də. Bir müddət uzaqlarda olasam, burada buralarda olmayacam, qardaşım. Əlaqə saxlayaraq da özümə yaxşı bax, uşaqlar da məndən salam deyərsin. Yəni, məni qatma belə məsələlərə, yaxşı öyrək. Öpürəm, özümə yaxşı bax. Bu da dostluq. Hə, ay sağ ol, bax, bu da dostluq. İndi neyniyək? Nə fikrin var sən? Neynəmə fikrin var? Yaxşı yadıma düşmüşkən, gözlə sən bir də məsələ danışım. Kənan məsələsi var idi, qardaşım. Kənan kimdir? Kənan, sənə belə deyim də, köhnədən CV-yazımız var, pro sən tanımırsan onu. Belə bəzi məsələlərdə sağ olsun köməklik eləyir də mənə. Sənin o maşın məsələn var idi rayondakı. Sənin adamlarından olar, sənin o tanıdığın ortaq dostlarından. Bildim də, amma nazir bizim tanıdım. məsələlərimizi həll eləyir də. Sənin bu maşın məsələn qalmışdı Şəmkirdə, Anurgildə. O maşını oradan götürən Kənandır. Sağ olsun, yəni həll eləyibdi. Necə maşını götürəm, mənim maşınım? Sən mənə demədin ki, mən burdayam falan bəsmişəm. Sonra dedin ki, mənim maşınım qalıb evdə falan. Həmin onların evində qaçıb gəlmişdin axı. O maşını oradan sağ olsun Kənan həll eləyib çıxartdırıb da, gedib fırladıb gətirib. Başa düşdün? İndi Kənan mənə zəng eləmişdi. Keçən dəfə dedi ki, qaqa mən vəziyyətə pisdir, mənə sıxışdırıblar falan. Əlbayağa çıxmışlar qala məndən. Mən də qaldım belə pis vəziyyətdə. Dedim ki, ona söz çıxartdım orada. İndi mən sənə güvənib hərəkət elədim. Dedim ki, qaqa, Anır sığışdırıb. hə də deyirəm ki, Anur kimsə sənin əsgər yoldaşındır. Prosta kimsə böyük vəzifəli adam deyərim. İndi qulaq as, mən də sənə güvənib demişəm ki, biz özümüz vəziyyətdən çıxmışıq, sən ona deyəcəm həll eləyəcəyik. Onu necə həll eləyək? Anır temasını mən özüm həll eləyəcəm. Mənim ortaq dostlarım var. Nə ortaq dostu? Kimi deyirsən sən? O vaxt mənə danışdın haqq hesabdaş adamlar. Hə, həmən adamlar. Sənə demişdim axı baxda. Anur mənə qarşı böyük bir hörmətsizlik elədi. Mənlə çin-çinə oturan oğlan, dostum, qardaşım deyən oğlan, xidməti bir yerdə, qardaşlıq elədiyimiz bir oğlan mənə qarşı böyük hörmətsizlik elədi. Çünki mən onun uşağını öldürməmişəm. O adam amma elə başa düşdü ki, mən onun uşağını öldürmüşəm. O adam ağzımı açmağa imkan vermədi ki, mən sözümü ifadə edeyim ki, mən sənin yanına problemə düşmüşəm, hadisə törətmişəm, ona görə gəlmişəm. Mən o adama imkan vermədi ki, o sözümü ifadə edeyim. O adam mənim ağzımdan vurdu. Nəysə, keçək başqa məsələyə, amma Anurla qisasım yerdə qaldı mən. Hələ qisasımı almamışam ondan. Elə o dediyin Kənan da haqlı olub elə, yaxşı eləyib ona qarşı. Lazımı gəlsə mən Kənanın arxasında duraram, Kənanın söhbətini də bağlayacam mən. Yaxşı qardaşım, necə məsləhətdir. Sən bunları fikirləşmisənsə, deməli bir bildiyin var. Amma məndən olaydı o adamları gərək soxmayaydın, kurs eləməyəydin söhbətə. Nə bilim, yəqin ki, nəsə fikirləşmisən də. Heç nə, çayımızı içək yavaş-yavaş tərpənək. Sağ ol, necəsən Cavit? Buyur, qardaş, baxaq. Hə, Cavit, mənim sənin yanıma gəlməkdə bir səbəbim var. Sən bilmirsən, o mövzu barəsində söhbətimiz olmuyor. Mən uşağı vurmuşdum maşından. Mənim bir dostum var idi, onun yanına getmişdim gizlənmək üçün. Nəysə, uzun məsələdir, başıma bir çox oyunlar gəldi. İndi gəlmişəm, səndən bir məsləhətim var. Problemim yoxdur, narahat olma, kömək eləyərəm. Hə, həmin adam Karoçi Şəmkirdədir, iş adamıdır. Belə bir işləri də belə başa düşürəm ki, sən həll eləyə bilərsən. Mənim ondan prinsip bir məsələm var. Yəni, bura gəlməkdə də məqsədim sırf odur ki, o adamı ortadan götürmək.
Səlnur Həmidov. YS 933 nömrəli maşın sizindir. Bəli, reis. Nə məsələ? Nə olub ki? Nə məsələdir ki? Bütün kameralara nəzarət eləmişik. Cinayətkar sizsiniz. Bizlə bölməyə yaxınlaşmalısınız. Siz kimsiniz? Rəis dostumdur. Siz də getməlisiniz bizimlə bölməyə. Gedim Elvinlə görüşüm, vəziyyəti deyim. Çünki deməsəm başqa dərd, desəm başqa dərd. Dost qalıb indi güya belə baxanda. Dost zad yoxdur ki. Elvinə deyim ki, mən gedirəm. Necəsən ay Elvin? Nə var, nə yox? Sağ ol, sən nə var, nə yox? Keyfi nə falan? Şükür, sağ olasın. Qaqa, çox vaxt olmayacaq. Vüqardan xəbərin oldu da sənin. Yox, nə məsələdir? Heç nə çıxıb qaçıb gedib, mənə səs atdı ki, mən gedirəm filan dəsmikan. Zarafat edirsən sən? Mən səncə burada zarafat eləsə nəsə var qardaşım? Çıxıb gedib. Hamını qoydu yarda. Selnurdan günortadan bəri zəng edirəm, Selnura zəng çatmır. Belə baxanda olsa Vüqar heç bir işə yaramır, yəni onun getməyi yaxşı olur. Bəs Selnur hanı? Selnura günortadan zəng edirəm, zəngi sən çatmır. Telefonu götürmür bu adam telefonu. Yaxşı, bəs sən nə fikirləşsən? Mən nə fikirləşəcəm ey qardaşım? Cavan ömrümü niyə bada verim ki? Selnura zəng çatmır. Vüqar ortalıqda yoxdur.
Hamı çıxıb gedib. Bir sən qalmısan, bir mən. Ortada da zibilə düşən mənəm onsuz da. Çıxıb getməliyəm. Yaxşı, bəs sən hara gedirsən? Gedəcəm də bir yerə başıma çıxıb gedəcəm. Yəni harada? Yəni onu mən bilməliyəm axı. Sən bilməsən yaxşı. Nə bəladır biz düşdük ya. Nə bilim, heç nə. Gecən xeyrə qalsın. Mən gedim yavaş-yavaş. Yaxşı. Özünə yaxşı bax, qardaş. Sağ ol. Hələlik. Məhəmməd deyir ki, mən çıxıb gedirəm. Vüqar ortalıqda yoxdur. Vüqar qaçıb. Selnur ortalıqda, o da yoxdur. Bunlar nələr qarışdırırlar, neyniyirlər bunlar. Ortalıqda bir dənə təkcə mən qaldım. Söhbətlər də mənim başımda partlaması yaxşıdır axırda. Mən indi bunlara nətər deyim söhbətin əslini, necə danışam. Görürsən, bir ağları Məhəmmədlə gələ açıb danışardım hər şeyi Məhəmmədə, yazıq getməzdi. Ay Selnur, nə olacaq bu işlərin axırı? Hardasan, niyə yoxa çıxmısan, bax. Neyniyəcək indi? Hamımızı saldın Selnur bəlaya, hamını bir tərəfdən. Ortalıq çox qarışdı, məncə vaxtıdır. Rəislə bəlkə danışın, gedim təhvil verim. Hər şeyin bir yerə qədər vaxtı var. Elvinə o mesaj yazmağın vaxtıdır artıq. Allah köməyimiz olsun. Məhəmməd mesaj yazır məsələ. Elvin, mən onsuz da bilirəm ki, meyidi biz gizlətdiyimiz yerdən götürən sənsən. Əgər meyidi polisə təhvil versən, bizi satma. Səndən dost kimi ilk və son xahişimdir. Bu özünə yaxşı bax. Görüşənədək. Yəni, reisi yığım, mən telefonları qoyuram. Reis, salam, necəsən? O Elvin, nəcəb zəng eləmsən mənə? İşdən çıxandan bu yana heç vaxt yığmamışdın. Reis, vaxtım çox yoxdur, içmişəm uşaq haqqında sizə məlumat vermək istəyirdim. Hə, biz də axtarırıq o uşağı. Nəsə xəbərin var? Hə, reis, səni konum atıram. Bu axtardığınız uşaq ölü vəziyyətdə tapılıb. Biz onu maşınla vuranı tapmışıq. Başqa nəsə bilirsən bu barədə? Əgər meyidi polisə təhvil versən, bizi satma. Səndən dost kimi ilk və son xahişimdir. Yox, reis, başqa heç bir məlumat bilmirəm. Uşağı necə tapmışsan? Sadəcə məhəllə cəmaatı bildirir ki, nəsə qəribə bir iyi gəlir. Yəni qazanda görüldü ki, bir uşaq meyitə çıxdı həmən qəbirdən. Yaxşı, mənə konum at, biz gəlib götürərik. Oldu reis, yaxşı, oldu, sağ ol. Oldu, hələlik. Məhəmməd, mən onsa sizi heç vaxt satmazdım. Sadəcə bir ailənin gözü yaşlı qalmasına da göz yumalım mənəm.